Buraxışımızı davam etdiririk. Pandemiyadan sonra daxili turizm bütün dünyada olduğu kimi elə Azərbaycanda da prioritet istiqamətdir. Həm paytax, həm də bölgələrimizin turizm baxımından inkişafı üçün dövlət tərəfindən lazımı tədbirlər görülüb. Tək ötən ay ölkəmizə 84 mindən çox xarici turist səyahət edib. Bu isə ötən ilin, məsələ aprel ayı ilə müqayisədə 84% artım deməkdir. Son 4 ayın statistikasına nəzər salsaq, 130 mindən çox xarici ölkə vətəndaşı ölkəmizə gəlib. Bu mövzunu əməkdaşımız Vəfa Ağabalayeva davam etdirir. Bugün dünya iqtisadiyyatının ən gəlir gətirən və sürətlə inkişaf edən sahələrindən biri də turizmdir. Təsadüfi deyil ki, dünya ölkələri bir-birləri ilə rəqabətə girir ki, ölkələrdə daha çox turist cəlb etsinlər və turizmin inkişafı bir sektora əhatə etmir. Bütün sahələrin inkişafı deməkdir. Daha çox iş yerlərinin yaradılması və daha çox insanın işlə təmin olunmasına gətirib çıxarır. Azərbaycan dövlətinin isə bu sahədə attığı addımlar əvəz olunmazdır. Ələxsus pandemiyadan sonra. Bütün dünyada olduğu kimi hazırda ülkemizde de karşıda duran esas məqsədlerden biri turizm potensialından səmərəli şəkildə istifadə etməkdir. Bu ilin əvvəlindən Nazirlər Kabinetinin şəhərlər arası və rayonlar arası hərəkətin bərpası ilə bağlı qərarından sonra daxili turizm xidmətlərindən istifadə bir qədər çoxalıb. Son dövrlər dünyada agroturizm və kənd turizmi daha çox əhəmiyyət kəsb etməyə başlayıb. Ölkəmizdə, xüsusən bölgələrimizdə bu sahənin inkişafı turizmin mövsümlüyünün aradan qaldırılmasına və dayanıqlılığına nail olunmasına şərait yaradıb. İlk dəfədir ölkənizdəyəm. Dostum məsləhət gördü. Gürcüstana, oradan isə Azərbaycana gəldim. Bakıda möhtəşəm tarixi məkanlar müasirliklə tandem yaradır. Xınalığa səyahət etdim. İnternetdə araşdırdığımdan daha da gözəlmiş. I came to Azerbaijan for see the culture. Dostumla gəlmişik, bir həftə də artıq. Formula 1 həyəcanını elə yerində hiss etmək istəyirik. Sevinirik ki, daha tez gəlmişik. Ölkənizi qarış-qarış gəzirik. Əyləncəli və maraqlıdır. To Azerbaijan before I think 1 week. Şəhərinizin gözəlliyi məni valeh etdi. Burada çox gözəl küçələr, möhtəşəm işıqlandırma var. İdmana da xüsusi əhəmiyyət verirsiniz. Florida in the United States of America. Amerika Birləşmiş Ştatlarından gəlmişəm. İlk dəfədir Bakıdayıq və çox yaxşı təəssüratlarımız var. Biz elə bir həftə burada olacağıq. Yenə gəlməyi planlaşdırırıq. What can you say about our delicious? Bəs milli yeməklərimiz, təamlarımız barədə nə deyə bilərsiniz? I just enjoyed all the food. The food is delicious. Möhtəşəm, çox dadlı. Kalorisi çoxdur, amma yemədən də dura bilmirsən. O qədər dadlıdır ki. Yanvar, fevral, mart, aprel aylarda daxil olmaqla artım faizləri kifayət qədər yüksək olub. 4 ayda 330 mindən çox xarici ziyarətçi gəlib. Bu da 103% artım deməkdir. Təbii ki, hazırda əsas istiqamət Qarabağ və Şərqi Zəngəzur turizm bölgəsinin inkişafıdır. Qarabağın turizm potensialı olduqca zəngindir. Burada turizmin əksər növləri, ekoturizm, dağ, qış, ov, sağlamlıq turizminin inkişafı üçün bütün imkanlar mövcuddur. Kəlbəcərdə ənənəvi turizmdən əlavə qış və sağlamlıq turizminin inkişafı mümkündür. Vəfa Ağabalayeva, Məmməd Vəliyev, ASTV Xəbər.